Bilirsiniz, bayramı gəlir. İran'da 65 milyon nəfərə dövlətin petrolu ilə para verilir ay-bay. Onları 2 aydan bir ödəyirlər. Millət İran'da bilirsən, əvvəli təxminən 0 dilənir. Noruz bayramı gəlirdi. Onu qaldıblar 70 milyona, sonra verlə xeyirlə 90 milyona verib. Adam başına 2 milyon noru. Şümmüşi qəlat. Nə bunu da belə paltar, uşaq və ət al filan. 35 milyon 10 banakov, 12 kilo ət, xodundan, nö, nə bilim, pomidorundan, çörəyindən, salatasından, ləbiyasından onları verirlər. Azərbaycan mühletinin baxın, millətinə Noruz bayramında heç nə yox. Seçimi də bitti, ay gözərcə heç nə yox. Azərbaycanın vəziyyətinə haigətən, yəni biz xarişən görürük, sizlər bizlər görəndə bizim Azərbaycanla nə düşmənçiliyimiz var? O millətlə həmişə də vurğulamışam, indi də. Azərbaycanın sərvəti 5 faizin əlindədir. Qalan sürünür. O. Biz də gəl təqrib edirik, o 5% edir. Hökumət tənqid edir. Azərbaycan milləti təmiz millətdir. O 5% parşamlıqlardadır, silahlıqlardadır, izənliqlərdadadır. Bu təmiz millətin, indarların, möminlərin, ağlıların, fəsillərin yası günəli yazılmır. O belə bir hökumətin nə bu zülmə Allah qəbul edə, nə bəndələr qəbul edəcək. Bular səhvdir. Amma onu bilsin ki, bir gün olacaq ki, hökumətdən nə ənamdan sonra heç bunun məzarına türk dünyası geri qovulacaq.